Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. AXC TV-nin Azad Meydan verilişindəsiniz. Qonaqlarımızla gündəm mövzularını müzakirə edirik. İlk əvvəl Qazaxıstanda baş verən proseslərə, daha sonra ermənilərin sərhəddə törətdikləri təxribatlar və bu təxribatlara layiqli cavab, eyni zamanda dövlət başçısının yerli mətbuata, yəni yerli kanallara verdiyi açıqlamalar və bu açıqlamalardan İrəli gələn məsələlərin təhlili bugünkü verişdə deməli müzakirə edirik. Qonaqlarımı təqdim edirəm, dəyərli jurnalistlərimiz, hörmətlə Əli Həzquliyev, bir də Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini, dəyərli jurnalistimizdir, Elçi qəzetinin rəhbəri, eyni zamanda Jurnalist Həmkarları İttifaqının sədri, hörmətli Müşfiq Ələsgərli bugünkü verilişimizin qonağıdır. Adətən sizlə alışmışlıq mətbuat məsələlərini müzakirə edirik, amma bugünkü verilişdə bir növ geosiyasi və iqtisadi məsələləri müzakirə edirik. İnanıram, əminəm ki, sizdə bununla bağlı kifayət qədər deyəcəyi sözləriniz var. Hörmətli Müşfiq müəllim, sizlə başlayaq. Qazaxıstandakı prosesləri artıq bitmiş saya bilərikmi? Oradakı hazırki iqtidar, yəni prezident bu məsələləri yəni öhdəsindən gəldi mi? Bilirsiniz ki, fərqli fikirlər var idi bu məsələdə. Kənardan müdaxilələrin olduğu deyilirdi. Daha sonra bilirsiniz ki, Azərbaycanın da üzv olduğu Türk Birliyinin daxil olan ölkələrin də bəyanatı oldu. Həmin hadisələrə rəylərini verdilər. Bir sözlə, artıq o prosesləri başa çatmış saya bilərikmi? Təşəkkür edirəm, Teoman bəy. Sağ olun, şərait yaradırsınız. Özü də dediyiniz kimi, bu bir balaca siyasi tərəfləri olan məsələlərdir. Amma istənilən halda biz bu regionda, bölgədə, bu geopolitik məkanda yaşayan bir şəxslər kimi istənilən halda hadisələrə bir baxışımız olmalıdır və o baxışları, bizi narahat edən məsələləri mütləq şəkildə bölüşməliyik. Qazaxıstan məsələləri kifayət qədər ziddiyyətli məsələlərdir və mən də bununla bağlı bir neçə dəfə sosial şəbəkə hesablarımda paylaşımlar etdim. Hadisələrin görükən tərəfi biraz izahat vermək sadədir. Yəni, güya ki, orada sosial problemlər oldu. Vətəndaşlar etiraz etmək istədilər sosial problemlərə və bunun ardıca güya ki, ortalığa hansısa təxribatçı qruplar girdi, məsələlər böyüdü və beləliklə, kollektiv təhlükəsiz müqaviləsi təşkilatının nümayəndələri ora dəvət olundular, sabitliyi yaratma. Yəni, zahiri görüntülər budur, amma məsələnin altında bizim hər birimizi maraqlandıran, qayğılandıran və düşündürən çoxsaylı suallar var. Bu nədən ibarətdir? Mən bunu sosial şəbəkə hesabında paylaşdığım məsələlərdə də fikrimi bildirmişdim. Bilirsiniz, Teoman bəy, indiyə qədər baş verən hadisələrlə bağlı konkret nəzəri fikirlər vardı və bu nəzəriyyələr hadisələri birbaşa hamısını açıqlamasa da ən azı ilkin təəssüratlar yarada bilirdi. Birincisi, burada sosial məsələlərlə bağlı proseslər başlamışdısa, bilirsiniz ki, Qazaxıstan hökuməti qərar verdi və o bahalaşma ilə bağlı qərarları geri oxudu. Bundan sonra prinsip etibarilə hadisələr səngiməli idi. Amma necə oldu ki, bu proseslər daha irəli getdi və orada səsləndirildilər ki, güya kənardan müdaxilə, terrorçular var. Amma fakt olaraq bu iddianı irəli sürənlər bircə nəfər də olsun terrorçunu götürüb ictimailəşdirə bilmədilər ki, bax, hadisəni törədənlər bunlardır və biz belə bir nəticələri ortalığa qoyduq. Biz bunları görmədik ortalıqda. İkincisi, Qazaxıstan kifayət qədər inkişaf yolunu tutmuş bir dövlətdir və burada sosial məsələlərdə kifayət qədər böyük mənada həll olunmuş məsələlərdir. Hər halda burada üsyana və bu qədər çaxnaşmaya səbəb olacaq məsələlər yoxdur. Çünki biz orada indi rəsmi statistikaya baxsaq, əhalinin təminat baxımından, ümumdaxili gəlir baxımından və s. və iləxir müxtəlif məsələlər vardır ki, bunlar böyük mənada həll olunub. Hər halda oradakı problemlər, belə deyək ki, bugün Qazaxıstanın indiki vəziyyətə düşəcəyi qədər, qarşı durmalara gələcəyi qədər, belə deyək ki, stimullaşdırıcı amillər deyildi. Bəs nə baş verdi orada? Deməli, maraqlandıran suallar bundan ibarət. Şübhəm, bir dənə də kiçik əlavə edeyim. Dediniz ki, orada terrorçular göstərilmədi, səsləndirildi. Amma etiraf edək ki, hələ bugünün özündə də rəhbərliyi prezident öz çıxışlarında yenə bəyan edir ki, terrorçular var. Terrorçular bu, deməli, qarşı durmaları idarə edib. Amma mən sizin çıxışınızdan onu gördüm ki, terrorçu yoxdur. Yəni,
Burada yani, bunu bütün necə əsaslandırmaq olar? Dünya media nümayəndələri dedilər ki, varsa onlar çıxarsınlar, hansılar həbs olunub, hansılar dindirilib, hansılar öldürülüb, bir faktlar qoysun ortalığa. Yəni bunu belə deyək ki, sadəcə əsaslandırmanın mən bir paralel göstərim. Kerman bəy, indi yəqin ki yadınızdadır, bizim o ikinci Qarabağ savaşının gedişatında da belə iddialar ortalığa atılmışdı ki, güya Azərbaycan tərəfindən də hansısa tutaq kənar qüvvələr gətirilib. Onu da xatırlayırsınız, cənab prezident dedi ki, varsa bir fakt koysunlar ortalığa, göstersinler bunu. Ama gösterebilmediler ki, ne Ermeni tarafı, ne başka bir taraf. Onu demeli, prezident tələskən niye yol verir? Onda belə qənaətə gəlmək olar mı? Bu, indi o siyasi məsələdir, ama biz görürkən tərəfini mən gətirmək istəyirəm. Bizim hər halda bir media nümayəndəsi və bir o ictimai siyasi gündəmi izləyən adamlar kimi bir baxış sistemimiz Əlbəttə. Var. Bu nədən ibarətdir? Bilirsiniz, bu 80-ci illərdə hazırlanmış və bizim hər birimizin də bildiyimiz bu məxməri inqilablar dalğası var idi ki, bu əvvəlcə böyük o totalitar sistemlərin dağılması ilə müşahidə olundu. Birinci dalğa bunu deyirlər. Tutaq ki, SSRİ kimi, başqa sosial sistemli ölkələr kimi, tutaq ki, bu kampaniya daxilində bunlar dağıdırlar. İkinci kampaniya gəldi, tutaq ki, ayrı-ayrı ölkələrdə o antidemokratik rejimlərin çökdürülməsi. Məsələn, Ukraynada, məsələn, Gürcistanda, başqa ölkələrdə, Ərəb ölkəndə bu proseslər baş verdi. Sonra deyirlər ki, üçüncü bir dalğa gələcək. Və bu indiyə qədər nəzəriyyələrdə belə idi ki, bu proseslər qərbdən idarə olunur. Yəni, baxış sistemi buydu. Amma bizi çaşdıran nədir? Burada çaşdırıcı məqamlar ondan ibarətdir ki, bu nəzəri baxımdan qərbdən idarə olunan və qərbdən gələn dalğalarda olsa, faktiki olaraq nəticədən istifadə edənlər başqa qüvvələrdir. Məsələn, gəlin baxaq. Kim? Gəlin baxaq. Qüvvələrin ünvanı göstərə bilərik mi? Gürcüstanda, Ukraynada və başqa bizim o sosial sistemli ölkələrdə hadisələr baş verdi. Qazanan kimdir? Nisbi götürəndə Rusiyadır tutaq ki burada. Məsələn, Gürcüstanın o dalğanın nəticəsi nə oldu? Bugün də sakitləşmə yoxdur və ölkənin böyük bir ərazisi belə deyək ki, o separatist qurumlar tərəfindən ələ keçirildi və ilhaq olundu demək olar ki, Rusiyanın tərkibinə. Ukraynada baş verdi. 5 vilayət bilirsiniz ki, bugün faktiki olaraq nəzarətindən çıxıb, hətta biz Kırımı da ora daxil edərik. Kim faydalandı məsələdən? Rusiyadan istifadə elədi. Bugün Qazaxıstanda baş verdi proseslər. Yenə nəticə etibarilə kim götürdü? Yenə də burada biz Rusiya faktorunu gördük və s. Onda burada artıq məsələlər bir-birinə qarışır. Əgər bu qərbdən idarə olunan proseslərdirsə, niyə nəticələr başqaları tərəfindən götürülür? Amma üzr istəyirəm, sadə məsələlərdədir. Tamam bəy, gəlin baxaq. Mən orada yazmışdım. Yaxşı. Əgər biz demokratikləşmə prosesi gediriksə, bu haliyə bu qədər təbliğat aparılır, ayağa qaldırılır. Onda bu prosesi idarə edən adamlar həm də işin arxasında durmalıdırlar. Bax, bu məsələlər var. Kimdir, o yoxdur. Sürünü şəkildə, belə deyək ki, qərb adı ilə gəlirlər. Xatırlayırsınız, Azərbaycana da bir baxlar, məsələn, bu məsələ nə qədər sürüşləyə. Azərbaycan o, deməli, qəbl asosiasiya sazişi imzalanan vaxtında Azərbaycanı da çox təşviq elədilər ki, getsin qarşı durmaya, tutaq ki, müəyyən o amillər var ki, aradan qaldırsın. Amma nə yaxşı ki, bizim ölkə bu cür məsələlərə getmədi. Çünki biz gedənlərin aqibətini görürük. Bilirsən, bir proqram hazırlayırsansa, sən əyəm, məsələn də bu ölkələr indi Ukrayna ilə məsələ problem oradan qabarıb ki, iki gündə də danışıqlar gedir ətrafındakı. Tutaq ki, Ukraynanın NATO istiqamətində addımları və qarşı durma yaradılması. Yaxud da ki, Qazaxıstanda başqa məsələlər. Amma baxın, məsələn, ABŞ-ın dövlət katibinin mavini ilə Rusiya Xarici İşlər Nazirliyinin mavini arasında danışıqlar keçirildi iki gün öncə. Və jurnalistlər ona mən baxıram, Ağ Evdə sual verdilər ki, siz Qazaxıstan məsələsini müzakirə etdinizmi? Deyir, yox. Bəs yaxşı, sən necə olur ki, bu adamları sövq eləyirsən, təşviq eləyirsən, gedin irəli, qalxın, vurun, yıxın, vəziyyəti dəyişin. Bəs indi bu gün hadisə baş verir, niyə arxasında durmursan? Niyə arxasında durmaq üçün istəyirəm, biraz çox maraqlı, yəni daxili məsələdir. Amma niyə sənin səsin görükmür, niyə bir bəyanat vermirsən, niyə bir qiymət vermirsən? Ümumiyyətlə, mən yekunlaşdırım fikrimi, Tirman bəy, bu hissədə. Yəni, indiyə qədər ortalıqda olan nəzəriyyələr, indiyə qədər olan baxış sistemləri açığı indiki situasiyaları izah edə bilmir. Mənə belə gəlir ki, mən orada da bir çağırış etmişdim ki, əslində bizim politologlar, siyasətçilər, siyasətşünaslar və s. toplaşmalıdırlar. Mənə belə gəlir ki, bir geniş konferanslar olmalıdır, bu məsələlər müzakirə olmalıdır və regionda nə baş verdiyi ilə bağlı bizdə bir aydın təsəvvür yaradılmalıdır. Tamamilə bu aydın təsəvvür olmasa hərəkətlər nə qədər ki çox təbii inkişaf edir. Açığı burada xalqın heç bir uduşu yoxdur və biz Qazaxıstanda bunu gördük.
İşi idarə edənlər və udanlar tamam kənar qüvvələr olurlar. O qüvvələr ki, region üzərində oyunlar qururlar, planlar qururlar, onlar aparır. Deməli, burada xalq bir vasitədir. Bir vasitə olaraq süni şəkildə yetişdirildi, çıxartıldı. Hər halda mənim dediklərim dogma deyil, amma yəni kənar baxış və bir media işçisi olaraq mənim izlədiklərim... Nəzərləriniz bundan ibarətdir, aydındır. Əlmənim, kifayət qədər belə sambalı açıqlamalar verdi Müşrik müəllim. Birincisi, vurguladı ki, yəni özünüz də bunu eşitdiniz, vurguladı ki, terrorçular məsələsində fərqli fikirdədir. Yəni, ki, Qazaxstan iqtidarı başqa bir fikir deyir, amma Müşfiq müəllimdə şübhələr var. Demirəm, bir mənalıdır, şübhələr var ki, yaxşı deyirsiniz, terrorçudur, deyirsiniz, başqa yerdən idarə olunur, göstərin onu. Və iki ən önəmli məsələni deyir. Azərbaycanda da jurnalistlər, bizim siyasi kiçik az sayda olsa da o mərkəzlər bəyanatlar da verdi, təhlillər də verdi, açıqlamalar da verdi. Amma Müşfiq müəllimin dediyində bir qaya var ki, bu fikirlər o qədər müxtəlifdir ki, sıravi vətəndaşlarımız qardaş ölkədə baş verən hadisəni ümumiləşdirib hadisənin o anatomiyasını anlamaqda çətinlik. Yəni, fikir müxtəlifliyi çoxdur. Bunun üçün də daha yaxşı olar ki, bir düşünən beyinlər toplaşsın və haradasa bir ortak məxrəcə gələn rəy verilsin ki, Qazaxstanda bu hadisələr baş verib, vətəndaşlarımızın gözləntisi bundan ibarətdir. Sizin də bax, bu paralellər üzrə fikirləriniz çox maraqlı olardı. Təşəkkür edirəm. Müşfiq müəllimə də çox təşəkkür edirəm. Qazaxstanda baş verən hadisələrin bütün xronologiyasını, ardıcıllıqla necə başladı, sosial məsələlərdən necə terrorçulara qədər hansı fikirlər səsləndi, nəzəriyyələrin hamısını bir-bir sadaladı. Mən o mövzunun üzərində dayanıb biraz da vaxt aparmaq istəmirəm. Əsas biz keçid eləyək bu terrorçular məsələsinə. Tokayev prosesin ortasında bunu terrorçuların təşkillədiyini və daha doğrusu xaricdən idxal olunduğunu nəzərə çatdırdı və yenə də göründüyü kimi sonra hadisələr yatandan sonra bir dəfə də olsun terrorçi təqdim eləyə bilmədilər. Ancaq ortada bunlar nəyi etdilər və bizim diqqətimizdən qaçmamalıdır və hesab edirəm ki, bu da şounun bir tərkib hissəsi idi. Orada bir 4 nəfərlik, 5 nəfərlik qrup televiziya vasitəsində, daha doğrusu internet resursları vasitəsində, sosial şəbəkələr üzərindən bir video paylaşdılar və orada 4 nəfərlik, 5 nəfərlik əli silahlı insanlar Qazaxstan azadlıq cəhbəsinin, azadlıq təşkilatının yarandığını elan etdilər və nəyin söz uğrunda, azadlıq uğrunda hansısa mübarizəni aparacaqlarını bəyan etdilər. Bunun özü sonradan hesab edirəm ki, təşkillənmiş Tokayevin fikirlərini terrorçularla bağlı dediklərini təsdiqləmək üçün bir format düzəltmişdilər, belə bir müraciət hazırladılar. Eyni zamanda bu həmin ərəfiyə düşürdü ki, artıq KTMT qüvvələrinin Qazaxıstana dəvət olunması məsələsi var idi və bununla da bunu əsaslandırdılar, cəmiyyətə bir mesaj ötürdülər ki, həqiqətən də belə bir qruplar var, mövcuddur və Qazaxıstana mövcud hakimiyyətinə qarşı, mövcud infrastrukturuna qarşı mübarizə aparan silahlı dəstələr mövcuddur. Ancaq sonradan da yenə görürük həmin qrupların ki, hansı ki, müraciət etmişdilər, onların fəaliyyətsiz olmaları və bugün gündəmdə olmamaları, ümumiyyətlə ortalıqda belə bir insanların yoxluğu, o yenə də onu təsdiq edir ki, həqiqətən də burada belə bir fakt olmayıb və Tokayevin spontan fikirlərini əsaslandırmaqdan ötürü düzəldilmiş bir səhnə idi. Mən sizə bu inqilabların, ümumiyyətlə bu tipli hadisələrin ssenarisi haqqında danışmaq istəyirəm. Necədir vəziyyət? Biz heç də hesab etməyək ki, Qazaxıstanda hər şey spontan baş verdi, sosial narazılıqlar üzərindən başladı. Bu heç də belə deyil və görüntü o deyil. Görüntülər əsas vermir ki, biz o şəkildə fikirləşə bilək. Biz 90-cı illərdə, 90-ın 20 yanvarında Azərbaycanda gedən Milli Azadlıq Hərəkatı zamanı ki, bu bir paralel aparaq, daha doğrusu mahiyyəti ilə bağlı deyil, biz onun prosesin necə həyata keçirilməsi ilə bağlı bir paralel aparaq. Onda da eyni vəziyyət yaranmışdı və Azərbaycanda silahlı dəstələrin mövcudluğunla bağlı Azərbaycan hökumətinin başçısı, Mərkəzi Komitənin birinci katibi Moskva qarşısında məsələlər qaldırırdı və zəmin hazırlayırdılar həmin qüvvələrin
20 yanvarı törədən qüvvələrin Azərbaycana dəvət, Rus qoşunlarının Azərbaycana dəvət olunmasını və bu qırğının törədilməsindən bağlı bu işi gördülər və eyni paralellər də bugün Qazaxıstanla aparsaq görərik ki, daha çox bu ssenari mexanizm işlənib. Bu mexanizm və ssenari Rusiya tərəfindən, Rusiya başlarının, Rus başlarının həyata keçirdiyi bir mexanizm idi. Yenilik də etmədilər, eyni köhnə vəziyyəti, köhnə qaydanı bugün Qazaxıstanda tətbiq etdilər. Sadəcə olaraq fərqli formatda tətbiq elədilər. O vaxt Rus qoşunları tək özü gəlmişdi, indi KTMT qüvvələrinin qoşunlarını göndərdilər. İkinci bir tərəfdən mən məsələlərin, nəzəriyyələr çoxdur, məsələ özü çox mürəkkəbdir. Doğrudan da Müşfiq müəllimin də qeyd etdiyi kimi çox mürəkkəb bir proseslər gedir orada. Orada həqiqətən də qərb dairələrinin izini görməmək mümkün deyil. Düzdür, pasiv də olsa dəstəklərinə dəstək verdilər. Ancaq aktiv şəkildə onları orada görmək mümkün deyil. Ancaq pasiv dəstəkçi idilər. Orada iki məsələ, iki nəzəriyyə daha çox önəm daşıyır, daha çox bizim diqqətimizi cəlb edir. Bir, yeni yaranmış Türk Dövlətləri Təşkilatının vurulacaq zərbə, nəzərdə tutulan bu prosesin həmin təşkilata vurduğu zərbə bizi daha çox maraqlandırır. İkinci də Belarusiya Prezidenti Lukaşenkonun da, eyni zamanda Rusiyanın müəyyən Putinin sözcüsü sayılan bir neçə insanın da politologunda mesajları vardı ki, Rusiyada Qazaxıstan ittifak dövlətlərinə qoşulmalıdır. Yəni Rusiya, Belarusiya ittifakına qoşulmalıdır. Bu özü də məsələni daha çox rəngarəng edir, daha çox Rusiya tərəfindən Müşfiq müəllim çox doğru qarşı bunu vurğuladı ki, nəticə etibarilə olaraq biz bu gün orada Qazaxıstanda Rusiyanın qələbəsini gördük. Daha çox nəinki biz nəzəriyyə olaraq meydana gələn qərbin. Təhlilçilərimizə reçin rəy verərdiniz. Müşfiq müəllim qaldırdı məsələni ki, ayrı-ayrı şəxslər dedim fikir bildirirlər, amma düşünən beyinlər, beyin mərkəzləri toplaşıb, qardaş ölkədə baş verənlərdən bağlı ortaq bir fikir olmadı, deyir, olmalıydı, deyir Müşfiq müəllim. Siz necə düşünürsünüz? Bir müddət bu ortaq fikir olmayacaq, çünki beynəlxalq təhlilçilər üçün də və Qazaxıstanla bağlı yaxın aylarda, deyim, yaxın illərdə heç bir proqnozlaşdırılmayan bir hadisə spontan göründüyünə görə beynəlxalq təhlilçilərdə, yerli təhlilçilərdə bir qədər çətinlik çəkəcəkdir bu məsələyə hələ tam qiymət verməyə. Çünki əvvəlcədən izlənilən və gözlənilən deyil idi. Bu proses bir növü bizim üçün spontan oldu. Düzdür, Qazaxıstan hakimiyyəti və məsələni planlaşdıran güclər tərəfindən spontan olmasa da təhlilçilər üçün bu spontan olduğuna görə bir müddət biz buna çətinlik çəkəcəyik. Yəni siz bu vəziyyəti normal qiymətləndirirsiniz, belə olmalıydı. Təhlilçilər fərqli fikirlər olmalıydı, amma ümumi dəki rəy vermək, gözləmək indiki vəziyyətdə bir qədər yəni çətin olardı, onu düşünürəm. Çətin, mən hesab edirəm ki, çətindir. Çox güman ki, bunu daha çox bu məsələni bilən insanlar azdır. Deyim sizə, ola bilər dövlət kəşfiyyatları, xarici dövlətlərin bu məsələdə maraq olan kəşfiyyatlarının səviyyəsində bilgilər var və prezidentlər səviyyəsində ola bilsin bilgilər var. Ancaq bilgili insanlar çox az olduğundan bu proseslərlə bağlı, ona görə də yekun bir qərar verilə bilmir. Üzr istəyirəm, mən daha çox bu məsələnin indən sonra bizim dediyiniz bu təhlilçilərin daha çox Azərbaycanda siyasi təhlillə məşğul olan insanların daha çox bu məsələlərin bizim bölgəmizə, Qafqaza necə transfer olunmaya biləcəyi ilə bağlıdır. Tamamilə haqlısınız, mən onu demək istəyirəm. Beyin mərkəzi yaradılmalıdır və biz bunları öncə önləməkdən ötürü əvvəlcədən bu prosesləri izləməli və görməliyik ki, Azərbaycanı necə sirayət eləyə bilər, necə başladı, auditoriyanı necə hazırlayaq. Azərbaycanda bu auditoriya varmı? Bu istiqamətdə biz daha çox fikir yürütməli indiki halda daha çox Azərbaycan üzərindən bu məsələləri proqnozlaşdırmalı və yaxud da ki, necə baş verə bilər, verərmi ya verməzmi, bu haqda danışmağımız daha çox yaxşı olardı. Nəinki biz doğru. Bugün məlumatsız olduğumuz Qazaxıstan. Doğru. Tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, proseslərdən bir neçə gün vaxt keçsə də onlarda belə bir sual yarana bilər ki, niyə yenə Qazaxıstanı müzakirə edirsiniz? Buna səbəb var. Çünki
Qazaxıstanda baş veren proseslər sadəcə hansısa Orta Asiya ölkəsində baş vermiş deyək ki, gərginlik deyil. Bu və ya digər şəkildə Azərbaycanın bir neçə istiqamətdən inteqrasiya olunduğu ölkədə, hətta Azərbaycanın özünün iştirak etdiyi təşkilatlarda aidiyyatı olduğuna görə əminəm ki, bundan sonra da xeyli belə bir verilişlər təşkil edəcək və bu verilişlərin təşkil olunması yerinə düşən bir məsələdir. Bir iki sual da verim, yəni Qazaxıstan məsələsini indiki vəziyyətdə bu veriliş çərçivəsində hesab edirəm ki, yekunlaşdırmış saya bilərik. Müşəkkəm, qeyd elədiniz, Qərbi də tənqid etdiniz, eyni zamanda marağı olan dövləti də göstərdiniz və iqtidarın da fikrinə rəy bildirdiniz. Bilirsiniz ki, elə bu günlərdə Türk dili dövlətlərin, xarici işlər nazirlərinin deməli, onlayn konferansı keçirildi. Ortaq bəyanat verildi və bu bəyanat demək olar ki, Tokayev administrasiyasının verdiyi bəyanatlardan az qala üst-üstə düşür. Yəni ki, eyni ifadələr burada da göründü. O zaman bax burada biz nəyi axtaraq? Yəni, qurum, təşkilat məcbur oldu elə bəyanat versin, yoxsa təşkilat, yəni ölkələrin əlində dəlillər var idi. Yəni, vətəndaşların, siyasətçilərin, jurnalistlərin bilmədiyi informasiyalar var idi və bu bəyanatla dolayısıyla prosesin reallığını göstərmək istədilər. Çox önəmli məsələdir. Çox sağ ol, Tirmanda. Həqiqətən də çox önəmli məsələdir. Əslində, rəsmi bir qurumun rəsmi açıqlaması bundan uzağa gedə bilməz. Biz bu məsələləri görürük. Və biz media işçiləri olduğumuz üçün bilirik ki, bu cür məsələlər adətən real olan informasiyalar dolayısı yollarla gündəmə çıxarılır. Yəni, siyasətçilər, politologlar, media işçiləri təhlillər aparırlar, onlarla müəyyən informasiya təminatı olur və istiqamət verilir bu sözü. Yəni, rəsmi qurum olaraq bundan artıq bir yerə gedə bilməz. Amma bizim görüntülərimiz nədən ibarətdir? Yenə də biz gələk onun üzərinə. İndi media işçiləri olan təbii ki, prosesləri gözləyirik. Gəlin, Türk Dövlətlər Birliyinin elan olunmasından qısa müddət keçib də, yəni 2021-in yayında, yəni bu Türk Dövlətlər Təşkilatı elan, indi ondan əvvəl Şura kimi falan, amma bu Dövlətlər Təşkilatı artıq ciddi bir qurumdur qoydu ortaqda və ondan sonra baş verən proseslərə baxaq. Türkiyədə yaşananlar, maliyyə böhranı yaradılması maliyyə üçün göstərilən cəhdlər. Bilirsiniz, Türkiyədə daxili böhran yoxdur. O faktorlar ki, xarici kənar böhranlarla bağlıdır, məsələlərlə bağlıdır orada. Yəni, bu maliyyə böhranı biz hamımız bildik ki, dollarla lirənin nisbətindədir və dollar faktoru kənardan idarə olunadır. Yəni, bu istəsək də belədir. Türkiyəni diz söhtürmək üçün belə deyək ki, bu adım. Hansı ki, Türk Dövlətlər Təşkilatında generatordur, lokomotivdir. Yəni, aparıcı güc təbii ki, Türkiyənin üzərində qurulub, sonra Azərbaycandır və biz sıralama ilə gedə bilərik. Amma məsələ orada ki, Tirman bəy, bu Türkiyə daha çox diqqətdədir. Biz onun üzərinə cəmləşirik. Amma mən çox maraqlı bir məsələdir. Siz hətta Macaristanla bağlı nə proses verdiyini bilirsinizmi? Bax, mən o Avropa təşkilatlarının, beynəlxalq təşkilatların, hüquq müdafiə təşkilatları, media təşkilatları və s. Mən illik hesablarına baxıram. Yəni, il yekunlaşıb hesabat verilir. Deməli, bütün hesabatları mərkəzində gətirib Macaristanı sınırlar. Güya media ilə bağlı, güya ki, Avropada ən negativ hallar, güya ki, Macaristanda baş verir. Hansı ki, nəyə əsas gətirirlər? Məsələn, Macaristanda ictimai yayımla bağlı qanunvericilikdə dəyişiklik olub, müəyyən media ilə bağlı proseslər. Hansı ki, mən il boyu prosesi izlədiyim üçün bilirəm ki, Polşada baş verənlər Macaristandan daha ağır və daha antidemokratikdir. Amma niyə Polşanı qoyurlar, niyə Danimarkanı, Avstriyanı qoyurlar və fokuslaşırlar Macaristan üzərində? Bunu mən səbəbini axtarmaq istəyirəm. Niyə insan haqları ilə bağlı məsələ? Deməli, indi bir tezi satıblar ortalığa və bunun üzərində çox dayanırlar gündən formasına. Avropada insan hüquqları durumu ağırlaşır, ağırlaşır. Hamıya da maraqlı gəlir axı, bu Avropada necə olur belədir? Elə ki, diqqəti cəlb elədilər, yönləndilər. Ha, burada bütün Avropadan söhbət gəlir, burada Macaristan. Konkret bir ünvan göstərir. Necə oldu ki, bu gəldi, hər şey cəmləşdi və niyə indiyə qədər bu şey yoxudur? Bu, bir ilin, iki ilin içərisində çıxdı ortalığa. Nə baş verdi ki, Macaristan bu qədər hədəfə çıxdı? Yəni, mən baxıram, başqa bir cavab tapa bilmirəm. Söhbət ondan gedir ki, bunun Türk dünyası ilə inteqrasiya atılan addımlar. İkinci dediyim kimi dövlət olaraq Türkiyənin üzərinə gələn baskıları biz gördük, nələr baş verdi, meşə yanğınlarından tutmuş, dollar böhranından başlamış, inflyasiyadan başlamış və s. Üçüncü dövlətin oldu, Qazaxıstanda oldu. Yəni, Qazaxıstan, yəni insan nə qədər kör olmalıdır, üzr istəyirəm ki, bu qədər bu sistemli şəkildə baş verən hadisələri sən görə bilməyəsən. Yəni, təbii olaraq bu aşkar ortalığa çıxdı ki,
Türk dövlətlərinin özünün yeni bir güc mərkəzi olaraq ortalığa çıxması, indiyə qədər bəlli güc mərkəzləri vardı, Amerika vardı, Rusiya vardı, Çin vardı, Avropa vardı, tutaq ki, Avropa Birliği vardı. İndi yeni bir güc mərkəzi kimi bu Türk dövlətlər təşkilatı belə deyək ki, bir növrə atdılar, qoydular və xeyli də uğurlarımız oldu, elə Qarabağda, başqa istiqamətlərdə, yəni uğurlu addım oldu. Təbii ki, görürkən odur ki, bir baskı gəlir və məni burada daha çox şübhələndirən nədir? Məni şübhələndirən odur ki, bu məsələlərə qərbin susqunluğu. Doğru. Yəni bu təsadüfi məsələ deyil. Əyəm, necə olur ki, sən Qazaxıstandan daha az hadisə, məsələn, Ukraynanın 5 vilayətində hadisə baş verir, bütün dünya qarşı dəyər bir-birinə, Qazaxıstan isə bütövlükdə özü götürülür orada və bu qədər susqunluq olur. Təsəllən Telman bəy, 2-3 gündə baş verən hadisələr bir daha vurğulayıram. Məsələn, çox böyük görüş keçirildi. Amerikanın dövlət katibinin mavini ilə Rusiya Xarici İşlər Nazirliyinin mavini arasında 2 gün öncə oldu. Dünən bilirsiniz ki, NATO alyansı ilə Rusiya arasında yenidən danışıqlar keçirildi və s. və ilaxır. Bu qədər danışıqlar gedir, bu qədər münasibət. Qazaxıstan mövzusu yoxdur. Hansına sual verilirsə deyir ki, yox, Qazaxıstanı müzakirə. Nə baş verir onda ortalıqda? Niyə bu cür ikili yanaşma var? Mən ikili yanaşmanın yeganə səbəbini görürəm ki, Qazaxıstanın burada Türk Dövlətlər Birliyinin olması. Qaldı ki, Teman bəy, çox üzr istəyirəm, vaxta girirəm. Deməli, burada vacib bir nüansı deyib. Yəni, nəhayət gətirirəm, vurğunu salam sizin sual üstündə ki, Türk Dövlətlər Birliyi bundan artıq gedə bilərdimi? Yəni, bəyanatında. Bilirsiniz, məsələ nədədir? Tutaq ki, 2-ci Qarabağ savaşı getdi. Azərbaycan dövləti, dövlət başçısı çıxdı, açıq-açığını elan elədi ki, bu məsələdə biz Türkiyə ilə müttəfiqik, Türkiyəni qardaş dövlət olaraq görürük. Türkiyə dövləti də bundan ilhamlandı və lazım olan bəyanatları verdi səsində. Məsələ oradadır ki, biz Qazaxıstanın dövlət başçısından bu iradəni görmədik. Yəni, Qazaxıstanın dövlət başçısı özü xəttini elan etmədiksə, bundan artıq irəli getmək mümkün doğru, deyil. Yanaşmadır. Buna görə da dövlətin özünün bir iradəsi olmalıdır. Dövlət başçısının özünün bir qətiyyəti olmalıdır. Onun xalq arasında bir dayaqları olmalıdır. Özünün bir yolu olmalıdır ki, başqa kənarda onlar güc versin. Yəni, o baxımdan biz təəssüf ki, Qazaxıstanın mövzu hakimiyyətində o iradəni, o qətiyyəti və o qəti mövqeni görə bilmədik. Təşəkkür. Əlbək, həmi deməli Türk Dövlətləri Birliyinin bəyanatından sizin baxışlarınız, Qazaxıstan hazır ki, iqtidarının verdiyi bəyanatlarının üst-üstə düşməsi, eyni zamanda Müşrik müəllim vurğuladı, əslində sual mən də vermək istəyirdim ki, yavaş-yavaş o Türk Birliyi orbitindən o həlqələrin ayrılması, yəni Qazaxıstanın hədəf seçilməsi, Macaristanın hədəf seçilməsi, belə anlaşıldı ki, Müşrik müəllim demək istəyir ki, bu baş vermiş proseslərin bir neçə səbəbi var, təbii ki, orada sosial məsələlər də var daxildə, inkar etmək qeyri-mümkündür, amma ən böyük hədəf o yeni meydana gələn Türk Birlikləri Qüvvəsi Birliyi, yəni onun hədəf alınmasıdır. Siz də bu tezislərdən razılaşırsınızmı? Təbii ki, mən bayaqlarımda vurğuladım ki, əsas şübhələr onun üzərində dayanır ki, Türk yeni yaranan dövlətləri birliyinin daha perspektivdə inkişaf etməyinin qarşısını almaq üçün bu hədəflənə bilər və hesab edirəm ki, bu prosesin Putin-Biden görüşlərindən sonra baş verməsi belə insanda bir şübhə yaradır ki, bunlar arasında gəlinmiş bir razılıqdır. Hətta bunlar arasında gəlinmiş razılıqdır ki, bunların başları özlərinə qarışdığı bir dövlətdə yenidən dünyada yeni bir güc mərkəzi, yeni bir güc dövləti yaranır və bunun qarşısını almaq lazımdır. O yüzden de Müşrik bəyin de çox gözəl qeyd etdiyi kimi qərbin susqunluğu, Putin'in bir növü qərbin işini gördüyünü üzə çıxarır və ona görə də susurlar ki, qərbin görə biləcəyi işi, Türkiyədə görəcəyi, gördüyü işin duruna qatarının o başını vururlar da. Bu başı da vururlar, o başı da vururlar və orada da siz diqqət etdinizsə, Lukashenko'nun Özbəkistana ultimativ bir fikirlərini səsləndirir. Dediyimiz o növbəti həlqə. Orta Asiyada Özbəkistanı da bir gözləyə bilər, o da gəlməlidir KTMT-yə. Bütün bunların hamısı Orta Asiya, yenə Türk Dövlətləri Birliyinə, Türk Dövlətləri Təşkilatı üzvü olan dövlətlərə verilən ultimatumlardır, verilən mesajlardır. Bu davam edərsə sizin hər birinizi bu gözləyir və ikinci Qazaxıstanda mənim gözlədiyim indi Tokayev elan etdi ki, güya iki gündən sonra qoşunların oradan çıxarılmasına başlanılacaq və yaxın 10 gündə bu
proses tam başlasa da bir qədər mənim üçün az inandırıcıdır. Niyə az inandırıcıdır? Çünki bu 10 gündə hələ çox şey baş verə bilər. Və eyni zamanda Tokayevin bu bəyanatı belə tələm-tələsik verməsi o günə təsadüf edirdi ki, həmin günü Rusiya-Amerika danışıqları başlayırdı nazirlər müavinli səviyyəsində və orada da hansı danışıqlar getdi, bayaq Müşfiq bəy də dedi ki, orada Qazaxıstanla bağlı heç bir məsələni müzakirə etməyiblər güya. Amma hesab edirəm ki, mütləq ki, orada hansı məsələ müzakirə olunubdur. Bütün bu proseslərin özü onu göstərir ki, Rusiya orada uzun müddətli gəlibdir, belə tezliklə çıxmayacaq. Sadəcə olaraq Rusiya-Amerika danışıqlarında bu bəyanatın verilməsi bir növü bu danışıqları yumuşatmaq üzərindən verilmiş bir bəyanat idi ki, iki gündən sonra başlanılacaq çıxmağa. Ancaq bayaq dediyim kimi format ki, Qazaxıstan Azadlıq Təşkilatı bir qondarma bir şey düzəltmişdilər və sonradan onun fəaliyyəti görünmədi. Yəni gələcəkdə onu inkişaf etdirə bilərlər. Bir neçə yerdə ateş səslərdə gələ bilər, bir neçə yerə süni hücumlar təşkil elətdirib KTMP-nin bəli, istənilən ssenari Əlbəy, birliyin bəyanatından uzlaşmasına ona da bir kiçik yəni diplomatiya mı bunu tələb etdi bəli, ki, belə açıqlama versin? Bilirsiniz, bu necədir? Türk Dövlətləri Birliyi heç də sosial sifariş deyil. Bütün dövlətlər buna hazır deyil idi. Bu bir növü Azərbaycan Türkiyə və Qazaxıstanın başının altından, daha çox Nazarbayevin başının altından çıxan bir proses idi ki, belə bir birlik yaransın və daha çox Erdoğan bu məsələdə maraqlı idi. Hesab edirəm ki, bu sosial və dövlətlərin özlərinin buna tam hazırlıqsız olduğuna görə daha çox necə deyərlər, canfəşanlıq etmədiyinə görə Türk Dövlətləri Təşkilatı bu bəyanatı çox yumuşaq şəkildə Qazaxıstanı bir növ itirməməkdən ötürü bu şəkildə verdilər. Hansı hakimiyyət olursa olsun, onunla bu prosesi davam etdirəcək mesajı verdilər. Və verişimizin əvvəlincə elan etdiyi kimi Dövlət Başçısı İlham Əliyevin yerli mətbuatı ənənəvi artıq hal almış. Müsahibəsinin bəzi konturlarını bir son 5 dəqiqədə müzakirə edək, zəhmət olmasa. Sosial-iqtisadi suallarla bağlı açıqlamaları aydındır. Biz də hesab edirik ki, yavaş-yavaş bu mətbuat konferansları deyək və yaxud da ki, jurnalistlər də görüş deyək, daha dərin sualların, daha vətəndaşları maraqlandıran sualların inikasını biz görəcəyik növbəti görüşlərdə. Amma ümumən hesab edirəm ki, çox keyfiyyətli, yəni bir jurnalist olaraq çox keyfiyyətli açıqlamalar oldu. Bəzi qaranlıq məqamlara aydınlıq gətirdi. Hətta mənim üçün də belə maraqlı gəldi o Mərkəzi Bankın 10 milyard pul itirməsi. Yəni düşünülə bilərdi ki, bu sözlər deyilməyə bilərdi, amma o qədər bunu rahat deyildi ki, bu onu göstərir ki, yəni prezident özü də hətta mətbuata çağırış etməyə, daha doğrusu məmurlara çağırış etməyə ki, mətbuat, girişmə təşkilatları, ictimai birliklər, yəni mənim dəstəkçimdir, yəni dövlətçiliyin bünövrəsinin qorunmasında vacib zvenolardandır, həlqələrdəndir. Bu sevindirici hallardır. Amma eyni zamanda belə bir bəyanat da oldu, yəni gizlətmədi. Prezident gizlətmədi. Söhbət nədən gedir? Bilirsiniz ki, vurguladı ki, Ermənistan Müstəqil Dövlətlər Birliyi çərçivəsində, coğrafiyasında baş vermiş, doğrudur Qazaxıstanın adını çəkməsin, amma bəllidir söhbət hardan gedir. Baş vermiş proseslərdən belə deyək, gücə gələrək təxribatlara əl atır, amma əmin olsun ki, bu təxribatlar həmişə olduğu kimi soyuqqanlı və sərt şəkildə cavablandırılacaq. Və elə də oldu sərhəddə. Yəni, Azərbaycanın narahat, bax, məhz Ermənistanla bağlı məsələlərdə, prezidentin də dediklərinə istinad etsək, görünən odurmu ki, Azərbaycanın narahat olacağı, ehtiyat edəcəyi, qorxacağı bir məqam qalmır. Təbii ki, həm də Türkiyə amili var. Cümən, buyurun. Bir də mümkündürsə, üzr istəyirəm, həmkarlarımız tərəfində o Şuşa bəyanatına, müqaviləsinə, sərəncamına bir şübhəli yanaşma var, özünüz də rast gəlirsiniz, müzakirə var. O Azərbaycanın təhlükəsizliyinin kollektiv şəkildə qarantıdırmı sizin nəzərlərinizdə? Bax, o müqaviləyə də aydınlıq gətirək, verişimizi yekunlaşdıraq. Cənab Prezidentin dünənki mətbuat konferansı yerli kivlərlə görüşü daha doğrusu, müsahibəsi çox geniş əhatəlidir. Yəni, bir müsahibə, bir görüş formatında nə qədər mümkün idisə, o qədər də, belə deyək ki, çoxlu informasiyalar verildi. Həm
informativ tutumdan çox gözəl bir belə deyək ki, görüş və müsahibə idi. İkinci, bəzi məsələlərə o sizdən qaranlıq qalan məsələlərə aydınlıq gətirilməsi baxımından belə deyək ki, çox normal bir görüş idi və diqqətlə hər birimiz bu məsələləri izlədik. Konkret keçək Ermənistana olan mesajların üzərində. Teoman bəy, məsələ oradadır ki, Azərbaycanın indikindən qat-qat ağır dönəmləri olub. Məsələn, 90-cı illərdə Azərbaycan bu müharibəyə yaxalananda hazırlıqsız yaxalanmışdı. Bir tərəfdən ölkənin müstəqilləşməsi prosesi gedirdi, müstəqil dövlət quruculuğu gedirdi. Bir tərəfdən demokratikləşmə yönündə addımlar gedirdi. Üçüncü bir tərəfdən SSR-dən qopmuşdu və iqtisadi dayaqlar dağıdılmışdı, xətlər dağıdılmışdı. Bir maliyyə, iqtisadi, sosial böhran var idi ortalıqda. Dövlət mexanizmi hələ tamamilə oturmamışdı. O cür ağır vaxtlarda ən mühüm məsələ isə, yəni hələlik dövlətdə bütün ipləri əlinə yığacaq, belə deyək ki, hakim komanda formalaşmamışdı, bir siyasi komanda formalaşmamışdı və s. O cür ağır dönəmlər artıq arxada qalıb. Artıq Azərbaycanın bütün prosesləri nəzarətində saxlaya bilən, bütün proseslərin ipini öz əlində cəmləşdirən bir hakimiyyəti var, iqtidar komandası var. Buna uyğun olaraq, belə deyək ki, vətəndaş cəmiyyəti institutları var. 44 günlük müharibə o xalqla hakimiyyət arasında olan vəhdəti bir daha ortalığa qoydu. Həmin dövrdə hətta 2-ci Qarabağ savaşının gedişatında xaricdən nə qədər baskılar oldu, Fransanın oynadığı rolu, digər dövlətlərin apardıqları o anti-Azərbaycan rolu. Amma bütün bunların qarşısında Azərbaycan duruş gətirə bildisə, artıq bu Ermənistan üçün özü bir mesaj olmalıdır. Yəni Azərbaycan ən böhranlı dövrləri arxada qoyubsa, ən ağır vəziyyətində belə Ermənistana uduzmayıbsa və etiraf etməyibsa məğlubiyyəti, bundan sonra da olacağı deyil. Ermənistanın məsələ oradadır ki, həmişə gücü o xaricdən ilhamlanmadan alıb. Ermənistan həmin o güclərə ki, arxalanır, indi ilhamlanır, səsini çıxardır. Həmin güclər ötən dövr ərzində, xüsusilə 2-ci Qarabağ savaşının gedişatında heç bir şey edə bilmədilər. Cənab Prezident bunu vurulur. İndi Azərbaycanın mövqeləri həminki dövrə nisbətən 10 dəfə güclüdür. Artıq Azərbaycan qalib dövlətdir. Artıq Azərbaycan ordusu qalib gəlməyi bacarmış və peşəkarlaşmış ordudur. Bunu tərcə Azərbaycan demir ki, bütün beynəlxalq reyting cədvəllərdə ki, Azərbaycan ordusu artıq ilk 50-liyin içərisindədir. Ermənistan ordusu haradadır, hansı nöqtədədir, hansı mərhələdədir, bunu biz hamımız bilirik. Bilirsiniz, Teman bəy, yaxşı bir sonucda uzlaşma gətirdiniz, çıxartdınız. Qazaxıstan hadisələri də göstərir, Ermənistan hadisəsi də göstərir, digər ölkələrdə baş verənlər də onu göstərir ki, bir ölkə ki, gücü, ilhamı özündən, öz daxilindən almırsa, onun hamısının aqibəti ilə Qazaxıstan kimi, Ermənistan kimi və başqaları kimidir. Azərbaycanı onlardan fərqləndirən odur ki, biz ilhamı da, gücü də, qüdrəti də hamısı daxili resurslardan alırıq, daxili mənbələrdən alırıq və bu mənbə Azərbaycanı həmişə aparır. Prezidentin dünənki çıxışında da siz baxdınız və cənab prezident son dövrlər bir neçə dəfə də vurğulayır ki, nə Qarabağ savaşının gedişatında, nə indiki Qarabağdakı quruculuq dövründə, nə başqa bir mənbədən biz bircə qəpik də olsun, nə yardım, nə kömək, nə başqa bir məsələ almamışıq. Yəni, bu artıq hər şey deyir ki, Azərbaycan öz resursuna, öz gücünə arxayın. Öz problemlərini həll etməkdə əmindir. Bir də o müqavilənə bir-iki cümlə ilə, Şuşa müqaviləsini, Şuşa müqaviləsinin bir növrəcə... Yəni, müzakirələr gedir deyə, sosial şəbəkələrdə bu müzakirələr, fərqli fikirlər var deyə ona görə bir daha qayıtmağı hər ikinizdən tövsiyə edirəm, xahiş edirəm. Türk Dövlətlər Birliyinin yaranmasında, onun strukturlaşmasında, istər Azərbaycan-Türkiyə müttəfiqliyinin inkişaf etməsində dominant rolu Azərbaycan və Türkiyə oynayır. Mən 90-cı illərdə misal gətirmək istəyirəm. Biz eyni qardaşıq, eyni dövlətlərik. Ümumili liderin dediyi kimi bir millətin iki dövləti, amma biz bugünkü yaxınlığı biz 90-cı illərdə Türkiyənin özündən görməmişdik. Deməli, bunun bir ideoloji, siyasi bazasını yaradıb, yetişdirib, gətirib bu mərhələyə çıxartmaq lazımdır ki, bunu da cənab prezident bacardı, yəni İlham Əliyev dövründə məsələ gəldi. İstənilən hadisənin əyəm bünövrəsi qoyulubsa, elan olunubsa, biz ondan dərhal effekt gözləyə bilməliyik. Bu, əslində, biz Qarabağ savaşının gedişatında gördük ki, Cənab Prezidentin Qarabağ savaşında istifadə etdiyi həm hərbi, həm siyasi, həm iqtisadi
rıçağların bir çoxunun günövrəsi 10 il, 15 il, 20 il öncədən qoyulmuşdu və doğru. Effekt olaraq biz onu 2020-ci ildə gördük. Sənəd qarantdır mı təhlükəsizliyimizi? Əlbəttə ki, mən ona gətirmək istəyirəm ki, bu Şuşa bəyannaməsinin də biz effektini müəyyən bir müddət sonralar daha çox görə biləcəyik. Qarantdır. Buyurun, eyni suala Əli bəy. Dəyərli Əli müəllim, siz birbaşa Şuşa bəyannaməsindən başlamaq istəyirəm. Şuşa bəyannaməsindən əvvəl xatırlayırsınızsə, cənab prezidentin bir xalqa müraciətlərində belə bir fikir getdi ki, Rusiyanın Ermənistanla arasında olan hansı müqavilələr varsa, Azərbaycanla Türkiyə arasında da həmin müqavilələr mövcuddur. Hələ Şuşa bəyannaməsindən əvvəl demişdi bu fikri və bunu da cənab prezident dediyindən da bunu şübhə altına almaq da düzgün olmazdı. O ki, qaldı Şuşa bəyannaməsinə. Şuşa bəyannaməsindən sonra konkret real addımlar atılıbdır. Azərbaycanda komanda qruplarının Türkiyədə hazırlanması və Azərbaycana gətirilməsi və bugün Azərbaycanda, Azərbaycan ordusunda, ordu strukturunda ciddi dəyişikliklərin olunması və hətta qoşun növlərinin belə dəyişdirilməsi. Bütün bunlar hamısı onu göstərir ki, Azərbaycanda Türkiyə bazasında yeni model bir ordu formalaşır və bu bəyannamədən sonra baş verən bir hərəkətlərdir. O ki, qaldı bizim sədrimiz Qüdrət bəy Əsənquliyev də son müsahibəsində bildirmişdi ki, biz doğrudan da partiya olaraq və cəmiyyət olaraq hesab edirik ki, 100 il əvvəl Türkiyənin Azərbaycanla bağlı onda Türkiyədə vəziyyət tamamilə başqa durumuydu. Etdiyi səhvləri bu dəfə təkrarlamayacaq. Bu, Azərbaycan dövləti, dövlətçiliyi və Azərbaycan xalqı üzərindən mübarizə aparıb imkan verməyəcəkdir. Buna Türkiyə cəmiyyəti də artıq 44 günlük Vətən Savaşından sonra Türkiyədən daha çox Azərbaycanın, Türkiyə ictimaiyyəti və cəmiyyəti Azərbaycanı daha çox tanıdı və onlarda da artıq bu əminlik var və Türkiyədə hakimiyyət dəyişməsindən asılı olmayaraq belə artıq bu Türkiyə cəmiyyətində bir sosial sifarişə çevriləcək Azərbaycan uğrunda mübarizə. Və ikinci bir tərəfdən də hələlik mən Azərbaycanda o təhlükəni görmürəm, çünki aparılan Qərblə bağlı və 44 günlük savaş, vətən savaşından sonra belə Qərbin susqunluğu, hansı ki cənab prezident dünənlərim çox önəmli bir məsələyə toxundu Zəngəzur dəhlizinlə bağlı və orada təkcə dəmir yolu, avtomobil yolundan yekunlaşmayacağını və orada enerji daşıyıcılarının keçəcəyini dünənlərim önəmli bir informasiya da oydu. Düzdür, mən bunu bir dəfə müharibədən sonra ayrı bir telekanalında demişdim. Sonra o həmin səni çıxartmışdılar və mən də və oradan qaz boru xətlərinin keçəcəyini dünənlərim prezident vurguladı. Hətta tək Zəngəzur dəhlizindən qafan, Məğrədən deyil, eyni zamanda qafandan və indiki onların Qorus adlandırdığı ərazidən bu neft borularının keçəcəyi. Bütün bunların hamısı təkcə Naxçıvana daşınmır bu qaz, eyni zamanda qərbə gedəcək qaz kəmərlərinin söhbət gedir və bütün bunların hamısı Avropanın enerji təhlükəsizliyidir və o baxımından hesab edirəm ki, Azərbaycan heç də bizə yönəlik güclər üçün rahat loqum deyil. Rahat həzm olunacaq bir ərazi deyil. Bugün aparılan xarici siyasətin uğurları ondadır ki, Azərbaycanda köhnə iştahı olan insanların, dövlətlərin, xarici kəşfiyyatların bir qədər demək olar ki, iştahları da düşübdür. Daha artıq o asanlıqla bunu ram etmək mümkün olmayacaq və Türkiyədə hesab edirəm ki, həqiqətən də bu dəfə Azərbaycanı tək buraxmayacaqdır. Təşəkkür edirəm. Dəyərli televiziya tamaşaçılarının diqqətinə çatdırmaq istəyirəm ki, bu fikirlər hörmətli qonaqlarımızın, dəyərli ekspertlərimiz, Jurnalistlərin Həmkarlar İttifaqının sədri hörmətli Müşfiq Ələsgərli, eləcə də Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini dəyərli jurnalist Əli Əzquliyevin fikirləri idi ki, Azərbaycan artıq o Azərbaycanı deyil, amma hər iki ekspertimizin fikirlərində belə bir qaya oldu ki, bütövlükdə cəmiyyətin özünün monolitliyi Azərbaycana olan ümidləri, yəni gələcəyə olan ümidləri daha da artırır. Yəni vətəndaşlarımız kifayət qədər ayıq-sayıq olmalıdır. Əlbəttə sosial-iqtisadi sahədə olan problemlər, yəni hər hansı problem varsa biz onları yerlərdə deməli həll etməliyik. Heç bir halda
kənar qüvvələrin, yəni Qazaxıstanda olduğu kimi kənar qüvvələrin əlində alətə, dəstəbüzə çevrilməməliyik. Sağ olun, salamat qalın.